Rusiyanın rolu həm Ermənistanın, həm də Azərbaycanın imzaları olan müvafiq yazılı sənəddə qeyd olunub. Axarxs xəbər verir ki, bunu həftəlik brifingdə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maliya Zaxarova Ermənistan parlamentindəki dinləmələrdə Rusiyanın regionda öz təsir məhallarını yerləşdirməklə təsirini artırmaq istəməsi barədə iddialara reaksiyaсында bildirib. Bu rol heç bir halda heç bir şübhə doğura bilməz. Çünki bir daha deyirəm, bunu birbaşa müzakirə edən tərəflər də təsdiqləyiblər və bu məsələdə mütləq konsensus əldə olunub. Zəxraba söyləyib. Onun sözlərinə görə qıtad günü müharibədə baş vermiş hadisələrin araşdırılması Ermənistanın daxili işidir. Ermənistanın baş nazirinə verilən bütün suallar məhz daxili araşdırmalar və dəbattlar kontekstindədir. Rusiyada bir növ bədniyyət təkmil cəhdləri varsa, bu şəyirdir. Bu yalan mesajdır. Bu təmiz dezinformasiyadır. Ermənsər ordusunun başqərəyxanəni kəsmiş rəhbəri Onik Kasvaryan Azərbaycanla Qırçaqüllü müharibədən əvvəl Ölkə ordusunun döyüş qabiliyyətinə dair fikirləri səsləndirdiyinə görə generalları qınayan baş nazir Nikol Paşinyana cavab verərək hökumət başçısının yalanlarını ifşa edib. Ermənsər ordusunun başqərəyxanəni kəsmiş rəhbəri müharibəyə hazırlıq və hərbi əməliyyatların aparılması ilə bağlı məsələlərin ictimai müzakirəsini yol verilməsi hesab edib. On sözlərinə görə Baş nazir təkcə silahlı qüvvələrin fəaliyyətinə deyil, həm də bütün dövlət idarəetmə sisteminin fəaliyyətini təmsil etməli, müsbət və mənfi cəhətləri, hətta belə uğursuzluqların obyektiv və subyektiv səbəblərini qeyd etməlidir. Gasparyan ordunun döyüş qabiliyyətini artırmaq üçün irəli sürdüyü təklifləri ətraflı sadalayib. O, xüsusilə qeyd edib ki, 2020-ci ilin 14-də silahlı qüvvələrin başqərəyə yaxında Baş nazirə və Milli Təhlükəsizlik Şurasının üzvlərinə hazırkı hərbi sahədə əlavə tədbirlərin görülməsi əsərin zəruriliyi ilə bağlı hesabat təqdim edib. Mən təkib etdim ki, müharibənin qarşısını almaq sü üçün siyasi və diplomatik tədbirlər görsün. Və ya Xarici İşlər Nazirliyinə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına öz dövlətlərlə və dost dövlətlərlə münasibətləri kəskin şəkildə yaxınlaşdırmağa yönəlmiş tədbirlər proqramı hazırlamağı tapşırırsa. Baş Şara yaxın keçmiş rəisi qeyd edib. Qaspərən qeyd edib ki, 2020-ci il iyun ayında Milli Təhlükəsizlik Şurasının icrasında Baş nazirə 2020-2024-cü illər üçün silah və hərbi texnikanın inkişafı üzrə dövlət proqramı layihəsi barədə məlumat verib. Layihə əsasən silahlı qüvvələri qarşısına qoyulan vəzifələri həll etmək üçün 8 milyard ABŞ dolları lazım idi. Təhlükəsizlik şurasının 2020-ci il avqustun 2-ci yarısında keçirilən iclasında mən baş nazirə məlumat verdim ki, ümumi hava hücumuna müdafiə qruplaşmasının effektivliyi zəif kimi qiymətləndirilir. Düşməni idarəetmə sistemlərini effektiv şəkildə susturmaq mümkün deyil. Məlumat verdim ki, aparatlı rəhbərlik və məlumatların ötürülməsi baxımından kəşfiyyat orqanlarının imkanları zəifdir, Gasparyan bildirib. Plosu uçuş aparatlarının sayının döyüş tapşırıqlarını yerinə yetirmək üçün kifayət etmədiyini Hemtinin Azərbaycan tərəfinin puqallarına qarşı döyüşmək üçün hava hücumundan müdafiə və elektron döyüş texnikasına ehtiyac olduğunu qeyd etdi. Ordunun ehtiyacları üçün lazımi pilotsuz uçuş aparatlarının sayını artıradım. General vurğulayıb: "Qeyd edirik ki, Nikol paşa yeni Azərbaycanla 40 günlük müharibədə məğlubiyyətə görə ordu rəhbərliyini qınayıb